Real TV Amerika Birləşmiş Ştatlarından Kaliforniyadan xəbər verir. 5 noyabr 2024-cü ildə keçiriləcək prezident seçkiləri yaxınlaşdıqca ölkədə gərginlik və namizədlər arasında xüsusi olaraq müşahidə edilən mübarizə daha çox qızışmaqdadır. Elə dünən Amerika Birləşmiş Ştatları Gizli Xidmətinin hazırki baş direktoru vəzifəsini icra edən, daha doğrusu baş direktorun səlahiyyətlərini icra edən Ronald Rowe çox maraqlı bir açıqlama edib. O bildirib ki, polis qüvvələrinin əslində bu sui-qəsdən, yəni söhbət Donald Trump'a Pensilvaniya ştatında edilmiş sui-qəsdən gedir. Bu sui-qəsdən xəbəri var idi. Sadəcə olaraq bu məlumat agentlərə çatdırılmamışdı. Yəni gizli xidmətin agentlərinə çatdırılmamışdı. Eləcə də Konqresdə çıxış edən Rowe bildirib ki, əslində bu hadisə, yəni Donald Trump'a qarşı edilmiş deməli hücum, daha doğrusu sui-qəsd faktiki olaraq gizli xidmətin işinin uğursuzluğa düçar olmasıdır. Amma eyni zamanda Rowe ilk növbədə məhz yerli hakimiyyət orqanlarını günahlandırıb. O bildirib ki, yerli hakimiyyət orqanları bu məsələyə çox diqqətlə yanaşmayıblar. Məsələn, həmin o dam, hansı ki 20 yaşlı oğlan Donald Trump'ı həmin o damdan atəş açmışdı, o dam tam olaraq qoruna bilərdi. Bundan başqa məlumatların, polis tərəfindən əldə olunmuş məlumatların daha çox demək, adiyyatı qurumlara çatdırılması üçün müvafiq tədbirlər görülməli idi. Bax, gördüyünüz kimi, Ron'un fikirlərində bu cür deməli, yəni qeyri-müəyyən və bir-birinə zidd olan fikirlər var. Eyni zamanda qeyd etməliyik ki, ümumiyyətlə, hazırki vəziyyətdə Amerika Birləşmiş Ştatlarının prezidentliyə namizədi Kamala Harris də bir addım atıb. O, Donald Trump'ın namizədliyindən, onun ümumiyyətlə çıxışlarından təəccüblənmiş, heyrətlənmiş və bu çıxışları gözləməyən respublikaçıların öz tərəfinə çəkməsi üçün, respublikaçıları öz tərəfinə çəkməsi üçün xüsusi bir proqram hazırlayıb və bu proqram rəsmi proqramdır yeri gəlmişkən və bu proqramda əslində o respublikaçıların həmin o Donald Trump'ın çıxışlarından, onun fikirlərindən narazı qalan şəxslərin, respublikaçıların öz tərəfinə çəkilməsi, onun öz seçicilərinə çevrilməsi üçün demək, müvafiq addımlar atmağa çalışacaq. Donald Trump isə bildirib ki, bu əslində çox ağılsız bir addımdır. Çünki Trump bir daha bəyan edib ki, biz Amerikanı birlikdə quracağıq, yenidən quracağıq və demokratların bu cəhdləri demək, baş tutmayacaq. Yəni, bir daha qeyd edirik ki, hələ ötən gün açıqlamalar olmuşdu, sorğular keçirilmişdi və bildirilmişdi ki, Amerika Birləşmiş Ştatlarının hər iki prezidentliyə namizədinin əslində səs sorğularına əsasən faizləri bərabərdir demək olar. Amma 34% şəxs respublikaçıların əgər gəlməsini istəmirsə, deməli, yerdə qalan 66% onların gəlməyini tərəfdarıdır. Və buna görə də hazırda ekspertlər də hesab edir ki, Amerika Birləşmiş Ştatları son 10 illiklərin ən gərgin prezident seçkilərini yaşamaqdadır, bu periodu keçməkdədir və şübhəsiz ki, burada demokratların yaxud respublikaçıların hazırki vəziyyətdə qalib gəlməsi məhz növbəti, yəni son aylarda mübarizənin və seçki qabağı kampaniyaların aparılmasından asılı olacaq. Kamran Qasımov, Real TV, Kaliforniyadan.